بسم الله الرحمن الرحیم. الحمد لله من اول الدنیا الى فنائها و من الآخرة الى بقائها و الصلاة و السلام على نیر الاعظم العبد المؤید و الرسول المسدد المصطفى الامجد المحمود الاحمد ابا الزهراء ابي القاسم المصطفى محمد و علی اهل بیته الطیبین الطاهرین المعصومین المنتجبین و لعن الدائم علی اعدائهم اجمعین من الآن الى قیام یوم الدین. قال الله تعالی و کلوا مما رزقکم الله حلالا طیبا. Allah biz insanlara 4 dənə zərf verib. İnsanın vücudunda 4 dənə zərfi var. Buyurur, əgər bu zərfləri Allah sövən yolundan doldurdun, bu qabları Allah sövən yolundan doldurdun, beş də səninkidir. Bir belə ki, biz bu dünyadan nail eləyirik, ha, yalan dünya, Süleymandan, Nuhdan qalan dünya, bu dünya çox da alidir. Sən gərək behişti bu dünyada qazanasan. Mənim əməl kərdim qələtdir, dünyanın gözündən görürəm. Bu dünyaya əmirəl-müminin kimi şəxsiyyətlər gəlib. Bu dünyada əllamələr yaşayıblar. Bir anıda buradan gedib, qəbristan-ı bəqini ziyarət elib, qeydib gəlib. Əvvəlin zərfi ki, Allah səndən mənə verib, zərfi əqlidir. Buyurur, işləri əql üzü ilə bina elə. Hər kəs həvəs üzü ilə gedib qabağa yıxılıbdır. İstəyirsən zindəqanlıq başlayasan, əql verib Allah sənə. Allah insanı özünə nümayəndə mərrif eləyir. Və iz qalə rabbuka lil mələikə inni cailun fil ərzı xəlifə. Allah buyurur, ay insan, sən mənim yer üzündə nümayəndəmsən. Xob, vaxtı mən nümayəndiyəm və nə cür məndə o qudrət yoxdur, Allah kun fəyəkun eləyir. Buyurur, dər əsəri qonah, dər əsəri nafərmani, işləri əql üzü ilə görməyibsən. Allah insana əql verib, bərnamə harda əqlidən çıxdı, o dəyəcək bir-birinə. Hətta məmləkətdə bir dənə həvəs üzü ilə, ehsas üzü ilə qanun qoyanda axır görsən, heçdada bənziyir. O tərəfin hakimidir, 2 dənə nökəri var idi. Çox bunları bətər çox istərdi. Bir gün Nərmanı içitdilər, keyfləndirdilər, hakimi dəstur verdi, ikisini də öldürdülər. Keyf özünə gələndən sonra dedi, hanı mənim o qulamla, ama özün dedin, başlarını kəsmişik, ama dedilər. Çox ağladı hakim baba, mən əslən bunları dünyalarcaq istərdim. Bəran ki, bunlar məzlum ölüblər, bunların qəbirlərin quylayın vurudiyi şəhrə. Hər kəs girdi şəhrə gərək bunların qəbrinə təzim eləyə. Əgər təzim eləmədi, 3 dənə hacətin bəravurd eləyəcəyi hökmü edam. Kaneks qoyublar, məmur qoyublar, girən, bunlara bir təzim eləyir, girir şəhrə. Bir nəfər yorğunudur, çomaq çiynində girirdi, heç halı yoxudur bunlara təzim eləyə, biləsi soğuşanda məmurlar tutdular. Dəbə bunlara niyə təzim eləmədin? Dedi, mən təzim elədim, amma siz görmədiniz. Dedilər, yox, canının qorxusundan deyirsən. Sən təzim eləmədin. Anı gətdilər, mühakimə eləyirlər. Hakim dedi, mən niyə onlara təzim eləməyibsən? Dedi, qurban, elədim təzim. Dedi, sən ölüm ayəsi gəlib vəsədə. Qorxundan deyirsən ki, mən təzim eləmişəm. Vəli 3 dənə hacəti bəravurd eləyib, səni edam eləyəcəyəm. Əvvəl hacəti istə. Dedi, qurban, əvvəl hacətim budur, bu əlimdəki çomaqla sən qulağın dibindən bir dənə qoyam. Dedi, yetim məni vurmaqdan nə çıxacaq? Arvad uşağa denə qoy pul yolluyor. Dedi, o əvvəl hacətim budur, sənə birim bundan bıram. Dövrədən dedilər, qurban, öz qanununda qulaza təmkin elə. Dedi, vəli kişi kimi yavaş vurasan, ha? Kişi tüpürdü dəyənəyə, şahın qulağının dibindən birini qoydu, dıqırran. Anı götdülər, hələ döyütdür, onu da saldılar bazdaşqa müvəqqət. 2 həftədən sonra gətdilər mühakimi cələsi tovvum. Ağa kimci hacəti üstə dedi, kimci biri, budur ki, birində fram qulağın dibində.
Dedi, bəli eləmirsən, dedim, mən təzim elədim ha. Dedi, baba, mən deyirəm da, siz qəbul eləmişsiniz. Dedi, baba, sökünatını öyrə, bunlar məni ölümə vermişdilər. Qanun qələt budur. Allah əqli verib insana. Bunu bu əqlindən istifadə elə. Nəcür əqlimdən dünyada yaxçı pul qazanım, əqlimina deyərlər. Əmir-i Möminən Əli ibn Əbi Talib, Əsədullahil qalib, Nəbə'il əzim sırat-ül müstəqim, Nəbiy-i Mükerrem İslam, Cəbrail pey ki vəh gələndə, buyurdu Cəbrail, yerinlə bu ərş ilahinin nə qədər fasiləsi var. Ərz elədi, ya Resulallah, bir nəfər gedə, illər boyu gərək yol gedə çata ərş ilahiyə. Peyğəmbər budur, necəbə sən bir anıda gedisən, gəlisən ərşidən yer üzünə. Bunun illətinə mən ədim, fasilə beynə asman o zəmin, neçə il rah idi özündə quva, asmanlar təbəq-təbəq yaranıb, oc rəfətdə bir də ərş-i ilah, göz vırım anidən necə gedisən, bu uzaq yol olur sənə kuta, faş elə hansı rəmzə darasən, örgədib lütfülə səni Allah, şəhbərin qovzadı dedi Cebril, qanadım altına sən eylə niqah, baxdı ta şəhbərə görüb taha, yazılıbdi Əli Vəliyullah. Əmir-əl-Möminindən der murad əqli xəbər alırlar. Əqli nədir? Buyurur, əl-əqlu ma ubidə bihir-rəhman və qtusibə bihil-cinan. Əql ona deyərlər, insan təvəssütü əql, Allaha ibadət eləyə və behişti qazana. Əqlimına deyərlər. Peyğəmbər Xuday 1400 il bundan qabaq buyurub, ay mərdum, ən-necatı fis-sidq. Mərdum, nəcat düz danışmaqdadır. İndi deyirlər, camiədə qurd olmasın, qurdlar səni yiyərlər. Ən-necatı fi dəli dozdi, fi kolah bərdari. İndi ya qurd olasan, camiədə düz danışsın, işin yerdədir. Buyurur, əqlindən istifadə elə. Əvvəlin zərfi ki, Allah səndən mənə verib, əqlidir, işləri əql üzü ilə gör. Zindəqanlıqda xanım intixab eləysən, həvəs üzü ilə getmə qabağa. Xiyavandan tapılan xanım gətirib ötürəcək xiyabana. Sal 91 50% az ezdivacı hay ki Tehranda surət tapıb, yarısı təlağa müncər olur. 50%. 2 dənədən birini ötürüblər. Niyə? Bəran ki, həvəs üzü ilə intixab eləmişik. Deyir baba, ərus damat bir-birini çox istəyir, ama eşq ola zindəqanlıqda. Eşq ola beduni pul, dəmpaya ilə vurallah, adamın əngi dölərdi alına. Pul, zindəqanlığı, eşq, bilirsən nəcürdür? Eşq der zindəgi insan, mesli, zərçubə der qəza. Qəziyə gətirə sarı kökü qaşığın ucundasın, göyçək olar, yeməli olar. Yoxsa təlisi ilə götürüb, sarı kökü doldurasan qazanın içine. Heç kəs dilin vurmaz ona. Adamın üzündə bir dənə xal ola göyçət. Adamın üzü dolu ola xal-xalı ilə. Leyzer axtar, onları silə bir üzündən. Buyurur, əql üzü ilə. Zindəqanlıq elə, əql üzü ilə Allahı tanı və əqlin üzü ilə behişti qazan. Dovumin zərfi ki, Allah səndən mənə vereyim. Zərfi qəlbidir. Buyurur, qəlb Allah səndən mənə vereyim. Buna məhəbbət doldurasan, kinə və həsəd o, bu cüzatda tökəsən çölə, bayram qabağıdır. Famili Allah Quranda bizə tapşırır. Bizlər pulumuzla, maşınımızın modeli ilə, pərdəmizin modeli ilə görərsən təzəv, yarı təzə mobl alıb, ya pərdə alıb, önə tez bir oğuza saldı. O günü 40 nəfər çırpışdılar gedəndən sonra. O deyir, kişi səni qət-qət dolasan, sən doldun kişi filanı 5 milyon verib pərdiyə, bir dənə önə roğuza salıb aləmi vırıb bir-birinə. Özü də deyir, beniyyət Əbi Abdillahil Hüseyin. Babacan, Allah buyurur, pulun var, xəşlə familləri və yəsəlunəkə mazə tunfiqun. Ya Rasulallah, mərdüm gəlib səndən xəbər alacaqlə. Ya Rasulallah, biz hara sərmaya quzarlıq eləsək, yaxçı süd götürürük. Qol ma ənfəqtum min xeyr fəlil validin. Dədənənizə xidmət eləyin vəl əqrəbin. Famillərinizdən gəli yoluyun. Dirilikdə məni yad et, əxəvi. Mən öləndən sonra cırmay əxəv. Neynirəm, mən öləndən sonra şəqqəl uzat yap gəlsin bu sinniyə. Nə dərd edəyər? Gərək öynə ikiləyin önündən çıxatma. Nə dərd edəyər? Əzən giyirəm mənim başdaşımı, ya gülabla yu, ya xalı suyla yu.
Əslən bu gülabla, suyla yumaq İslamda yoxdur ki. Xanım Zeynəb dər ərbəin Həzrət Əbi Abdillah gəldi, su tökdü İmam Hüseyin qəbrin üstünə. Yəni əyyühənnas, mənim qardaşım susuz ölübdür. Yarını dəryada su boğub, onu da qəbrin üstünə su tökürlər. Dirilikdə cəmənə baş vur. Qəlbimi pak elə. Məhəbbət doldur qəlbivə. Sevvamın zərfi ki Allah səndən mənə verib, zərfi şikəm, qarın. Buyurur və kulu mimma rədəqəkumullah hələlən təyyibə. Mərdüm qarnuzu halal çörəklərlə doldurun. Peyğəmbər xuda buyurdu, mən əhəbbə ən yüstəcabə duaəhu. Hər kimin göl istəyir, duası müstəcab ola. Hamımızın. Əslən bu heyyyətlərə getməyin illəti nədir? Budur ki, hacətlərimizi alaq. Bir qisməti budur. Duayı təvəssül, duayı nodbe, duayı komel, ziyarət aşura. Ben niye Allah'a çağırırıq, Allah bizim səsimizə səs vermir? Niyə ben müşkülümüzü mətrəh edirik, Allah həll eləmir? Allah da Qur'anda buyurub, "Uduuni əstəcib ləkum." Mərdüm giriftar oldunuz, gəlin məni Allahın tərəfinə, qoyun mən sizin müşkülünüzü həll eləyim. Gedirik, Allah səsimizə cavab vermir. Niyə? Peyğəmbər buyurdu, "Mən əhəbbə ən yüstəcabə duaəhu." Hər kimin gönlü istəyir, duası müstəcab ola, bir dənə şərti var. Fəlyutəyyib mət'əməhu və məksəbə. Yeyib içməyin, kəsb-i karın halaldan olsun. Əgər sənin dəramədin həramdan oldu, bu mal-i haram səni təbdil eləyəcək dənə heyvan-ı vəhşiyə. Binam-ı Şimr ibn Zilcuşən. Olacaqsın Şimr. Abi Şimr kimidir? Şimr bir vilayı bir şəxsiyyət, cambaz, pərçəmdar Əli ibn Əbi Talib. Nə günə qaldı, gəldi çıxdı İmam Hüseyin sinəsinin üstünə. Niyə? Özgə malı yemişdi. Müqəddəs Ərdəbilin nənəsindən xəbər Allah, nənə, evin abad nə iş görübsən, oğlun olubdi. Müqəddəs Ərdəbili deyir, özgə malı önümüzə gətirməmişik. Bilirsən də bunun dədəsi rəhmətli, su suvarır çöldə, bir keşavərzi məmuli. Görür bir dənə alma gəlir suda. Tutur almanı geyir. Deyir dədava, bəlkə bu alman sahabiş məndən razı deyil. Qoy durum gedim görüm bu alma hardan düşübdür. Yavaş-yavaş gəl gör, bəli bir bağdır. Bir iki ağac çıxıb eşiyə, mütməin olur oradan düşüb, qapını döyür. Deyir, ağa mən sizin bir almozu yemişəm, məhəbbət elə məni halal elə. Tərəf deyir ki, valla mən bura qardaşımla şərikəm, o almanın yarısı mənimdir, mən halal elədim sənə. Vəli yarısın qardaşım Nəcəfdədir, istəsən gərək gedəsən Nəcəfə. Valla qeyrətən bizlər birinin bir ton da almasını yesək, buradan durub gedib Nəcəfə demərik, sən almalavı yedik. Durdu getdi Nəcəfdə, adresdə tapdı bu tərəfi. Dedi, ağa, mən sən Ərdəbildə yarım dənə alma o yemişəm. Kişi gördü, baba bunu ötürməli də ki, halal haram bilən adamdır. Əslən bu yaxçı adamın əlamətindən bu da halal haram bilə. Dedi, qəbul eləmərəm, niyə mənim almamı yeyibsən? Dedi, ağa, sən bir alma var, gedin bir cəb almalım. Dedi, yox, niyə yeyibsən? Dedi, mən neyniyim sən məni halal eləyəsən? Dedi, bir qızım var, kördir, şildir, laldır. Onunla izdivac eləsin, səni halal elədim. Dedi, Allah deyədi və rəhmət eləsin. Saf xalimin xanımı saxlamaq olmur, şil çolağı kim dolandıracaq? Get datçoyanı dedi, ağı xeyrindən geçdi, halal eləmə. Dedi, Məhəmməd Ərdəbil, indi ölüm səni yaxalasa bu kişiyə qiyamətdə nə cavab verir? Dedi, həm savabdı, elə qoy bu şil xanım alaq, həm də bu kişi qoy bizi halal eləsin. Ağa, mən bu şəraitindən hazırəm, sən məni halal eləyəsən. Şəb-i zəfaf, qədim, öylənənlər bilirlər, da elə bir şəb-i zifafda çoxu xanımın görərdi ki, bu onun xanımıdır. Dədənən intiqab elərdi, fərəsatlı bir şey intiqab elərdilər. İndi yarı qatıqlanıb düşüb xiyavana, tərəf gedir onun dalısına düşür, onunla danışır, barha SMS-ləşib, söhbətləşib, haca, itminən tapdım ki, yaxçı adamdır. Niyə 5 il deyil özümlə dostdur? Deyir, bu rahət deyək ki, səndən dost oldu, eləsə varisi ilə də qoşar da be həmin rahəti. Xiyavandan xanımı intiqab eləməzlər ki. Televizyon deyir ki, edəsən xiyavandan alıb gətirəsən. Bir ömür zindəqanlıqdır. Özü də vaxtı əql üzü ilə izdivac eləmədin, giriftar olacaqsan. Neçə nəfərində duası müstəcab olmaz, biri də budur. Adamın girinə bir naəhli xanım geçə. Gecə günüz deyə Allah, başuva dönüm, bunu mənim yaxamdan aç ötür Allah. Allah bir əqli vermişdim də, gedib 500 sikkəni sənə kim deyirdi sallasın.
Sənə kim deyirdi, bax gücün çatmayan işə gedəsən. Əl və əqli vermişdi, indi giriftar olubsan, yol qoymuşam, apar təlaq ver. Müqəddəs Ərdəbilin dədəsi Şəb-i Zivaf gördü bir ziba xanım, cəmallı bir xanım, çox belə pak daməm xanım, əl salim, göz salim, dil salim, dedi ağa, elə bunun iştiba gətiribsiz, başsa dönüm, o adreslər ki mənə vermişdilər, bunda yox. Dədəsi dedi, bala, demişəm laldi, qızım ləğv-ı ləhəb danışmayıb. Demişəm qızım kordu, naməhrəmə gözü düşməyib. Bu izdivacın səmərəsi oldum Qəddəsə Ərdəbili. Bir iddələr deyir üçün pulumu çoxda Allah bizi çox istəyir. Ağa, pulun çoxluğu dəlil bər dostaştəni xuda un şəxs ra nist. Kasıblıq da dəlil bər düşməni xuda bama nist. Allah pul da verəndə imtihan eləyir. Kasıb da eləyəndə imtihan eləyir. 4 dənə 100 kilo oğul da verəndə imtihan eləyir. Oğlu öldürəndə də imtihan eləyir. Dərhəmi hal deyir, insan dərhal imtihan pəs verməkdir. Əmir-i Mominən buyurdu, لو جرت الازراق بالالباب والعقول اگر قرار olaydı Allah ruzini əql üzüyle zirəhli üzüyle böleydi heyvanat bütöv acından ölərdilər. Bizim kətdə bir nəfər vardı dəstəmazda səcdiyə ki gedisən namazda 7 üzvü vacibdir gərək yerdə olar səcdədə. Yek pişani, kəf dəsta, zanular, baş barmaqlar. Ona görə deyirlər başmaqla namaz qılmaq olmaz. Xoş. Tərəf namaz qılırdı umumi hamamda. Qabaq rəxkənləri umumi hamamdan ilə məscid yekəliyə var idi. Tərəf baş barmaqlan qozuyurdu gövə. Bir nəfər dedi, qardaş bu səcdə batildir, rəhmətdir oğlum. 700-dən sən 5'in qoysan yerə. Dedi, qaş get. Əgər qəbul olmasaydı Allah beylə qoyunu mənə verməzdi. Allah mənə beylə qoyun verib, məni çox istəyir. Xeyr ağa bu cür dedi. İmam Sadiq abırdı, rəddu daniqin haram. Yadilü indəllah səb'inə həccətən məbrurə. Mərdüm özgə malın qaytarıb sahabına vermək, Allah yanında 70 dənə qəbul olunmuş Məkkədən balatərdir. Özgə malın sahabına qaytarəsən verəsən. Heç Hacı Həzrət Abbasan dikənməz getdiyim Məkkə qəbuldur. Bilmirik ki, qəbul diyor rəddir. Bilmirəm, qıldığım namaz qəbul diyor rəddir. Amma burada özgənin malın qaytarıb sahabına versin, Allah yanında 70 dənə qəbul olunmuş Məkkədən balatərdir. Tərk-o loğmətel haram. Buyurdu bir loğme-i haram girivə geçir. Mal-ı məsruqə satırlar. Oğurluq mal satırlar. Bir maldır sən onu ala bilməsən. Haramdır sən ona malik olasan. Buyurdu bunu qəbul eləməsən elə bir 1000 rəkət namaz qıldın. Əz dəramətay haram. Rişvəxari. Peyğəmbər buyurdu qaçın rişvədən ki rişvəxarın bırnına behiştin ətri də dəyməyəcək. Zirmizi, rumizi. Bu mizin harasından alasan haramdır. Niyə? Bəran ki, rişvət. Özgə malıdır. Özgə malıdır. Nuzul xarin. Riba yemə. Allah Quranda bir 200 yerdə Məkkəyə gedəsən, nuzul yesin Allah düşmənisən. 2000 seri Kərbəlaya get, nuzul yesin Allah düşmənisən. Allah Quranda ixtar eləyir nuzul xurrara. Fəin ləm təf'alu. Əgər nuzul xurrar tərk eləməsələ, fə'zənu məhərbin minəllah və rasulih. Elə bir Allahla Peyğəmbərlə cəngidədirlər. Buyurdu nuzulxor axirdə zəlil dünyadan gedər. Nuzul verən, alan şahidi fîmabin Allahın lənətindədir. Bir dirhəm Peyğəmbər buyurdu bilə-bilə nuzulu yiyəsən, günahı 36 dənə zinadən balatərdir. Bir dirhəm ribanın. Mən əkələr riba, mələallah bətnəhu narə cəhənnəm. Buyurur, hər kəs nuzul yallah o əndazə ki nuzul yeyib qarnını dolduracaq cəhənnəm otu ilə. Əgər bu yoldan sərmayadar ola, gələ birdən 50 milyon xərcliyə məscidə, 50 milyon yol sala, buyurur, heç Allahın dəftərində yazılmıra, fikir eləməyəsən Allahın qoyduğun hesabına üçün, rişədən mındar puluna başlayıbsan. Buyurur, becayn ki, nuzul verirsən, qərzul həsənə ver. Teyraca gətirib vermirlər axı. Neçə yerdə ki, dua müstəcab olmaz. Biri pis xanım alandadır, biri də buradadır. Beduni sənət götürüb pulu verəsən bir nəvərə, qoya çıxa gedə. Ondan sonra desən, Allah onun qəlbinə bir rəhmisal getsin, mənim pulumu versin. Allah buyurur, mən rəhmisallam bana verməyirdim. Ağlı yığıydım başıma. Allah buyurur, 2 dənə şahid tut, dəsxət al, çək al, süft al. Sabah sən öldün, o öldü, sən pulun batmasın arada. Danışməndi geçir. Rast geldi bir çobana.
Çobana dedi, çoban elmin zadın nəmə nə varındı? Dedi, ağa lam olsun, heç dət yoxdur. Dedi, baba get elmi ürcəş. İndi olsaydı deyərdi, neyinirəm? Qoyundan plakın oxuyanmayacağım. Çobanlıq. Neynir savad? İndi istifadan çobanlıq da savad istəyir. Dedi, Cənab-ı danışmənd, mənim yanımda 5 dənə elmi var. Mən o 5 elmə əməl elərəm və bilirəm qiyamətdə məni qutaracaq. Əvvəli budur ta zamanı ki imkan rastgoyi həst, sorağı duruq nəxahəm rəft. Bizim ömmüzü yıxan nəmə nədir? Yalan. Ağabız zamin gətcə, çek imzala, süftə ver. Bunlar nəmə biz bir-birimizə yalan demişik da. Peyğəmbər xuda buyurdu, yalancıda ruh iman yoxdur. İmam-ı Səccad buyurdu, yalancı ilə yoldaş olma. فَاِنَّهُ بَمَنْزَلَةِ السَّرَابِ Eynən sərabdir. Gedərsən, görərsən, heç nə mənə yoxdur. Yəni, qovlularında qovlu də, yalancının ipin üstünə odun yığma. İkinci dedi, ta zamanı ki imkanı خوردن روزی helal həst, sorağı haram nəxahəm rəft. Əlan bu dadgahlar niyə doludur cəmaatına? Ağa gedənlərin ikisi də ki haq deyil, ikisi də batil deyil. Bunların biri haqdır, biri batil. Haq haqdır, batil nə deyir? Batildə tamattu oluyub aparıb ora. Özgənin malına təcavüz eləmək insanı nabud elər. Buyurdu, ta imkanı ruziyə helal yemək var, həramın sorağına getmərəm. Dedi, ta öz eybiləmi qoymamışam kənara, mərdumin eybi ilə işim yoxdur. Bədbəxtçiliyimiz budur, bu camiədə heç kəs öz qatığına demir tuşdu. Heç kəs demir, ağa günah məyəm uşağımdadır. Müsəlmansılıq namaz qılmaqla bilinməz. Filanı yaxçı adamdır, səhv əvvəli namazdadır, xeyr ağa. İmam-ı Sadiq əleyhissalam buyurdu, müsəlmansılıq namaz qılmaqla deyil. Oruç tutmaqla deyil, namaz qılanlar yaxçıdırlar. Həzrət Əbi Abdillahın 2 dənə pəyamı var səndən mənə. Biri halal çörək yeməkdir, biri də namazı əvvəli vaxtdır. Dayandı 30 min cahilin müqabilində. Fəryad elədi, inni uhibbus salat. Mərdum, mən namaz ra dost darəm. Mən Hüseynəm, sineyi Zəhradə mirac etmişəm. Qəlbilər mülkün kəramat ilə tarac etmişəm. Qətre-i ihsanimə dəryanı möhtac etmişəm. Çoxların kərbi bəladə Məkkəsiz hac etmişəm. Eşq bazarın gəzənlər, eşqi hərrac etmişəm. Şərti vardı, kim mənə sari edə ərz-i niyaz? Əvvəlin şərti namaz o, axərin şərti namaz. İmam-ı Sadiq buyurdu, vəli namaz əlaməti standardı bir müsəlman deyil. Oruç tutmaq əlaməti standardı bir müsəlmanı vaqi deyil. Bə nədir? Buyurdu, be sidq lisan. Müsəlman düz danışar. Müsəlman ikiyüzlü olmaz. Müsəlman haqdan tərəfdarlıq elər. Müsəlman-ı vaqi Həzrət Əbi Abdillah'dır. Bir seyri burada heyhat min nəzzillə. Tamam. Adamlar buğda təbiyyətdir. Hizb-i bad. Hər kəs ondan mənfəət çatır, çakər etəm. O birisindən mənfəət çatır, nökər etəm. Hamıya həm nökərdir, həm çakərdir. Məlumdur hansı dinə xidmət edir. 200'lüdür, 1100'lüdür. Bəllidir həmin neçədən üzü vardı. Müsəlman-ı vaqi bir düz danışar. Dovam, ədail əmanə. Biri sənə əmanət verdi, əmanətdə xiyanət eləmə. Xain adamdan Allahın xoşu gəlməz. Xain adamdan Allahın zəhləsi gedər. Bilirsiniz niyə dualar müstəcab olmur? Peyğəmbərdən sual elədilər. Malənə nəd'ulillah və la yəstəcibu duaəna. Ya Resulallah, ben niye bizim dualarımız müstecab olmur? Peygamber dedi, kalbileriniz ölüp. Yek. Ennekum araftumullah felem yuaddu ta'atehu. Allah'ı tanıdınız, ibadetinde kutahlık elədiniz. Bunlar şəbhay ayən dərzilərəm. Ahəri bu da eştəqəltum bi eyyubin nas en uyubə enfusekum. Məşğul olduq özgənin eybinə, öz eybilərimiz yadımızdan çıxdı. Buyurdu, 3-cü elmi ki, məni çobanın yanındadır, budur. Ta öz eybilərimi qoymamışam kənara, özgənin eybi ilə işim olmaz. Çarım budur. Ta ruzi verən Allahdır, məxluqun səmtinə getmərəm, məxluqdan çörək almaram. Ağa, məxluq bizə çörək verməzlər, vəli vəsilə residən ruzi bizə vardırlar. Buyurur, Allah ruzi resandır. Yərziqu mən yaşabı qeyri hesab. Fəqət elə yerlərdən çörək yetirirəm, sənin zehnüvə gəlməz.
əslən sənə buradan pul gələcək dəlivə. Səbədi kala bir iddiyə təəlluq tapmamışdı. Yeri vururdu gövə, gövü də vururdu yeri. İndiyə kimin deyir 200 dənə toğuqlardan yeyibsən, ara çatıbsan. Bir ton o düydən yeyibsən. Olmasın 2 dənə toğuq. Nə qəd bu insan hərisdir, nə qəd bu insan tamahkardır. Allahı ötürüb yapışıb mərdümdən. Baba ruzi resan Allah'dır, xuda vəkili, mən özümdən Hacı Muhammed'in bir dənə misal vururam ki, sən biləsən ki, ruzi resan Allah'dır. Məhərrəmdə 7-8 yerdə mənbərə gedirdim. Bir dənə də tələbi bəndə xuda bir yerə yollamışdım, yapına da bilmədim, 7-8 üstümə verməmişdilər. Biz də da görkümüzü atırıq ki, neçə yerə gedibsən mənbərə, məsələn 8 yerə, hər yerdən nə qadarsa, məsələn 2 milyon, 16 milyon mən işləmişəm hələ. Bu yatıb bəndə xuda burada. Onun Allahı, həmin Allahı ki, ruzi resandı, sabah bir nəfəri gətirir bunun önünə. Deyir, ağa bir kəsin var qumda, müştehidlərdən tanıysan, gedək ona bir baş vuraq. Deyir, bəli. Ayətullah Sistani'nin dəftərində adamım var. Deyir, getdi ora. Dedim, nə qəd xumsun var? Dedi, 100 tomən. Dedim, 100 ezar, dedi, nə 100 milyon. Apardı mən ora. Dedi, ağa, öz rizayətimlə 30 milyon o puldan xahiş edirəm ver bu ağıya. İndi mənim 8 ilimin mənbərin Allah bir ləhzədə yetirdi ona. Yərziqo mən yaşamı qeyri hesab. İndi mən hey qaçım o yan bu yana. Baba ruzi resan Allah'dır, biz niyə qüssəsin yeyirik? Çarım, pəncüm dedi ta zamanı ki ayağımı qoymamışam behişdə, şeytanın şərrindən əmanda deyirəm. Böyüklər insanın 3 dənə nəfsi var, nəfsi əmmari. Bizi hol verir günaha tərəf. Nəfs-i ləvvamə həmin vecdan insan. İnsanı danlayır günah eləyəndən sonra. Bir dənə də nəfs-i mutmainnə var, o da məndə olmaz. İmam Hüseyin adı tapılar o. Hər nə mənəni verdi Allah yolunda. Bu nəfs-i ləvvamə, vecdan insan. İnsan özü ilə Allahın arasında gərək bir muamilə eləyə, ha? İnsan düşdü utubanı məsiyyətə, evi yıxıldı. Həzrəti Ayətullah Təbai sahibi kitab-ı Əl-Mizan insanın vicdanını oxşadır ağciyərə, şoş insan. Bu şoş insan adət eləyib, oksijen salim gələ, təbdil ola dioksid karbonat çıxışıya. Ağa bir adam əvvəl düşüb siqara, əvvəl bismillah bir siqara bir pok vurdu, bir nəfəs mühkəm cəhdi 8 dənə öskürdü dalbadan. Niyə? Deyir, bəranki bu şoşlar adət eləmişdi oksijeni salimi. Bu ağa tüstünü birdən doldurdu qarnına. Bu əksüləməl görsətdi. Öskürməklə dedi, ağa, mən bu tüstünü qəbul eləmirəm. Ağadır, 5 ildir siqar çəkir, burnundan, qulaqlarından, gözündən tüstünü verir eşiyə, bir dənə də öskürmür. Niyə? Deyir də o şoşlar adət elədi o tüstüyə. Vicdan insan da bu cürdür. Adam əvvəl günah eləyəndə özün bir danlar. İndi təzənlə o cavandı, maşından durası bir dənə pişiyə vıraq yavanın vəsədində şəhət düşə ağlıya. Dədə vay, maşın dəydi bir dənə pişiyə. Amma elə ki düşdü utubanı məsiyyətə, qəsavəti, qəlbi gəldi, adının yanında başda kəssələr, inqar nə inqar, be qol fasa kəkişəm nemigəcə. Niyə? Bəranki da düşdü, adət elədi hər nəməniyə. Buyurdu, ta zamanı ki ayağımı qoymamışam behişdə, şeytanın şərrindən əmanda deyirəm. Müsəlmançılıq eyni hava peyma kimindir? Hava peyma görürsünüz, 500 nəfəri doldurur hava peymaya Tehranda. Bir saatdan sonra yetirir Məşədə. Bu hava peyma neçə yerdə müvəffəq pərvaz eləməsə, buna deməzlə pərvazı müvəffəq. Yek, sürəti kafi dər ruyi zemin. Yerdən yaxçı qalxa, 1000 kilometrik düz gedə, yenəndə də Məşəddə rahətindən yendirə mərdumi. İndi burada yaxçı qalxıb, 1000 kilometrdə yaxçı gedib, 1 kilometr qalanda Məşəddə yerə, kəlləs üstə gəldi yerə, hamını qırdı. Bu iman və Hubbi Əli ibn Əbi Talib qəbrövünə aparson hünər eləyibsən. Bu eşqi saxlaya bilsən hünər eləyibsən. Əl-an bil Allah tövfiq verib gəlibsən xanım Zəhranın yasına. Bu tövfiqi saxlason, yaxçı müsəlmansan. Adam var, görərsən, yığar, axirdə dinsiz dünyadan gedər. Axırda bir oyunlardan çıxar, hər nəmənədən etiqatdan düşər. Buyurur, gəlibsən, bunu saxlamaq hünərdir.
Bizi istihdam eləyiblər onlar. Qalıb mənim öz liyaqətimə. Əlan səndən məni bu məktəbdə qəbul eləyiblər. Görürsən, uşaqlar mədrəsiyə yazırlar, səbtinam eləyirlər. Uşaq var, vərzişdə də təcrid gətirib. 2 dənə kaşını atılanmır. O qədər püfəh yeyibdi. Yəni, vərzişdə də təcridi vardı. Uşaqda var, şagirdi mümtazdır. Bu mədrəsədədir, yoxdur, uşağın özündədir. Onu vəzifə əvvəl dövlət deyir, dağa bunu səbtinam elə bura. İndi səndən məni də xanım Zəhra qəbul eləyib. Həzrət Əbi Abdillah qəbul eləyib. İndi qalıb səndən mənim özümün çıxarıma. Hüseynciyəm, yalan danışıram. Hüseynciyəm, əhl-i beyt nökəriyəm, qeybət eləyirəm. Özgə malı geyirəm. Naməhrəmə baxıram. Bilirsən, qahən görürsən adamı bais olur, həmin müəllim ki, adamı çox istəyir, adamı tənbih eləyir. Başın toğulur ki, baba bu nə rəftarlardır. Aya İmam-ı Zaman qahən bizim işlərimizdən başın toğulur, toğulamır. Ağa, sən nə cür Şiiyə Əli ibn Əbi Talibsən? Bu məktəbə heç xeyrin ki, yoxdur, başdan ayağa da zərəlsən. Əyyam-əyyam-ı Sugivariyə xanım Zəhra-i Mərziyyə, cələsi əvvəldir. Bundan artıq sizləri görməyək inşallah. Sabahdan yavaş-yavaş həm inşallah vəxli təşrif gətirərsiniz, həm də ki inşallah məddahlarımızın gözəl vəsdə məhzərlərindən istifadə eləyəcək. Əyyam-ı Fatimiyyədir. Vəli bayramla müqarindir Əyyam-ı Fatimiyyə. Burada hürmət lazımdır. Böyüklər, xanım Zəhranın yasında toy eləmək haram deyil. Vəli bir hürmət də lazımdır. İmam-ı Zamanın nənəsi sənin mənim nənəmcək yoxdur. Təranənin səsini çoxaldaq. Sabah giriftar olaq zindəqanlığımızda. Aya, yeri var ki, özümüzü məlamət eləyək. Yeri vardı tibqi ayə-i Qur'an. Mən ərəzə ən zikri fə innə ləhu məişətən zənka. Allah burada nə qədər sən məndən fasıl açasan, mən də sənin zindəqanlığına işim vardı. Zindəqanlığı vuracağım bir-birinə ləzzət apara bilməyəsən zindəqanlığında. Hürmət qail olaq əhl-i beytə. Bəran ki, əhl-i beytə yer, göv xidmət eləyiblər, hürmət qail olublar. Əhl-i beytə tamamı mələikələr ehtiram qaildirlər. Sənlə mən ehtiram qoymasaq, sahib İmam Zamanın üzünə baxanmarıq. Sabahlarım zindəqanlığımızda deyənmərik, ya Zəhra, mənim əlimdən tut. İmam Zaman bura sənlə mənim nənəmin yasında toyvu başladın. Sən nə cür mənlə köməkli istəysən? Əyyam-ı Fatimiyyədir. Vəli Xuday nakərdə adamın xanımı övündə 3-4 gün məriz ola. Çün kişilər atca səliqeyi misli banıvan eləyənməzlə xanedarlıq eləyərlər, uşaq saxlayarlar, öveşik dəyər bir-birinə. Adam görərsən, hər işi deyib bir-birinə, kəlafədir, çıxır eşiyə, gəlir övə. Bir gün adam eşikdən gələ görə övbətər mürəttəb olubdur. Adam nə söynər? Deyər, Allah şükür elə bu Hacı xanımın keyfi yaxçılaşıb. Xanım Zəhra da 3 gün Peyğəmbər Xudadan sonra qalıb beyni dər o divar. Beyni dər o divar. Rahvi deyir, Peyğəmbər 3 günüdür dünyadan gedib, rəsmidir ərəbdə. Bir nəfərin əzizə əlindən geçsəydi, 7 gün onların övündən nə bat tüstü qovzan idi, nə bat qəza pişirəydilər. Mərdum olan övünə qəza parardılar. Rahvi deyir, gördüm Zəhranın övündən tüstü qalxır. Öz-özümə dedim, dərbab etiraz. Gedim deyim, Zəhra can, sənin babun dünyadan gedib, nə tez sünnəti Peyğəmbər yadından çıxartdın. Varid olanda Kuçe-i Bəni Haşimə nəzərim əvəz oldu, gördüm. Yanan Əlinin qapısıdır. 300 nəfər qapının dalında həl-həl elirlər. İmam-ı Həsən ağa ölüncən ağlardı. Sual elərdilər, Zəhra balası, nə qəd ağlıysan? Buyurardı, necə ağlamayım? 300 nəfər bir qapıdan varid olalar. 300 nəfər həmin qapıdan xaric olalar. Bir hamilə övrət qala beyni dər o divar. O nə günə qalar, nənəm qaldı qapı ilə divar arasında. Xanım Zəhra yatır, vəli o qəd ədəbli xanımdır böyüklər. Tapşırıb bala Həsən, Hüseyin, Həzrət Əlinin qapısı açılardı məscidin içinə ha. Babuz gələndə mənə xəbər verin. İstəyirəm Əlinin üzünə özüm qapını açam. Yapışardı divardan gəlib durardı qapının dalında. Əmir əl-Mominin qapını dövəndə xanım Zəhra qapını açardı, bir təbəssüm elərdi. Xanımın, ağanın qəmləri dağılardı. Bir gün Əmir-i Mominin gəldi, qapını döydü. Gördü Həsəni Hüseyin qapını açdılar.
Həzrət həm sövündü, həm narahat oldu. Narahat oldumun Allah bəb Zəhra bugün niyə gəlmədi qapı dalına? Sövündü, buna gördü Həsən Hüseyin nə mürəttəbdirlər. Elhamdülillah, elə bəm qızımın keyfi yaxçılaşıb. Varid oldu söynəm qızı. Elə bir büyünlərin maşallah yaxçılaşıbsan. Həsən Hüseyini mürəttəb görürəm. Xanım buyurdu, yox əmoğlu, büyün axırın gündür sizə qonağam. Büyünlərim dünyadan gedəcəyəm. Dedim, ölərəm, gedərəm. Qoy balalarımı öz əlimlə özüm bir nəzafət eləyim, gedim. Əlican, bir bəhanə ilə bu uşaqları ödən çıxada bilərsən eşiyə. Əmirəl-Möminin buyurdu, bala Həsən, oğul Hüseyin, yapışın bacılazın əlindən gedin, qəbri Peyğəmbərdən nənəzi dua eləyin. Balalar ödən çıxdılar. Amma xanımın 18 sinni var, böyüklər çoxda sinni geçməyib xanımın. Yatıbdı ahistə gözlərini açdı. Oğlu 9 ildir sənin önündə gəlinəm. 4 bala böyütmüşəm. Aya məndən razısən ya nə? Əmirəl-Möminin ağladı. Gözünün yaşı töküldü xanımın üzünə. Xanım gözlərini açdı. Ahistə əlin qozadı. Əlinin göz yaşını sildi. Əlinə yaxdı libaslarına. Qızı bu nə rəftarıdır? Ərz elədi əmoğlu. Qur'anda Surə Yasində bir ayə var. Əl-yam nəxtəmu əla əffahihim və tükəllimuna əydihim. Əmoğlu deyir, qiyamətdə dillər bağlanacaq, əllər danışacaq. Qoy mənim əlim desin, bir dənə məzlumun gözünün yaşını silmişəm. Bayram qabağıda ölən nənələrində ruhilərin yad edin. Bayramda görəsən uşaqlar yığışarlar nənə dədənin dövrəsinə. Xuda nakərdə öydən nənə getsə ya dədə getsə, uşaqların da ayağı gəlməz o övə getməyə. Tamam nənələrin ruhun büyün niyyət elə. İnşallah bir balaca rozu oxuyaq, Acay Muhammediyanın məhzərindən istifadə eləyək. Ey çok gecen şirin yuxusundan qalan nənən cəhvarə tərpədib mənə lay lay çalan nənə. Ay hamımızın nənəmiz qurban ola Hüseynin o cavan nənəsinə. Əmirəl-Möminin qusl verdi, kəfən elədi böylər. Çağırdı bala Həsən, oğul Hüseyin, bala Zeynəb, gəlin nənə gedir ödən. Görüb sən o nənən istərlə cənazəsini ödən aparala. Çağırarlar balaların, deyərlər üzünü açırıq, qoyun balaları görsün. Adamın ölüncə bu yadından çıxmaz. Əmirəl-Möminin buyurdu bala Həsən, oğul Hüseyin, gəlin nənə gedir ödən. Balalar bir bəbir gəldilər. Əmirəl-Möminin deyir, gördüm Hüseynim gəlmir qabağa. Bala Hüseyin nənə gedir ödən. Dedi baba and ola nənəmin ruhinə. Əgər nənəm həmişəki kimi qollarını açmaya gəlmərəm. Deyir gördüm açıldı bəndi kəfən, açdı qolların Zəhra. Yerinin gövaləmində munadi dedi ya Əli, ayır Hüseyni nənə cənazəsinlə. Axı mələklərim də fəryada gəldilər. Ay üzün qoydu nənənin o yorğun qədəmlərinə. Dedi nənə ayağı öpürəm Kərbəlaya tez gələsən. Nənə bilirsən kim oturub ayaqlarında üzün qoyum. Nənə mən Hüseynəm, yumulan gözlərə qurbanəm ana. O başından açılan məcərə qurbanəm ana. Nənə mənə köynə toxuyan əllərə. Hər yerdə sən uca ya Hüseyin. Ağa oxuyunca məclis olmasın da şurayı. Mikrofonla.
Bəs